Bir neçə gün əvvəl təhsil dairəsi verilişində ekspert kesimində əyləşən Anar Vəziroğlu və vəkil Şəfiqə Nağiyev arasında gərgin anlar yaşanıb. Anar Vəziroğlu bu qadında ləyaqət yoxdur deyərək Şəfiqə Nağiyevanın üstünə su atıb. Sözü gedən hadisədən sonra ekspert proqramdan uzaqlaşdırılıb. Xalq artisti Əli Nur da həmin hadisəyə münasibət bildirərək Anar Vəziroğlunu təhqir edib çaqallar yığılıb orada şov yaradırlar. Belə hallara yol vermək olmaz, ayıbdır. İllər əvvəl Anar Vəziroğlu ilə bir verilişdə çıxış edildi. Bu adam deyir ki, Səməd Vurğun, Hüseyin Cavid, Əhməd Cavad şair deyil. Sən kimsən oturub milli mənəviyyatımızı belə tənqid edəsən? Mikrofonu götürüb gəlib ona dedim ki, bunu buraran başına cırıq-cırıq olarsan. Yenicə Qaz xəbər verir ki, məsələ ilə bağlı Yeni Sabah Azda danışan Anar Vəziroğlu Əli Nurun dediklərinin tamamilə yalan olduğunu bildirib Əli Nura cavab belə vermək istəmirəm. Deyir ki, güya mən demişəm ki, Səməd Vurğun, Hüseyin Cavid, Əhməd Cavad şair deyil. Belə bir şey olmayıb. Mən 17 il kollecdə dərs demişəm, adını çəkdiyi insanların əsərlərini əzbər bilirəm. Əli Nurdan soruşsam, bəlkə də heç əsərlərin adını bilmir. Əgər kişiliyi varsa, həmin verilişi tapıb çıxarsın ortaya, ondan sonra nə desə edərəm. Onun şəhid oğluna mənim hörmətim sonduzdur. Amma dedikləri doğru deyil. Vəziroğlu efirdə yaşanan xoşagəlməz hadisənin şov yaratmaq üçün olmadığını deyib, deyir ki, şov yaratmaq üçün edirlər. Xeyr, məsələ belə olmayıb. Şəfiqə Nağiyeva mənim övladlarımı söydü, üstümə su atdı. Sonra mən çölə çıxdım. Qaydanda artıq canlı efir başlayırdı. Amma gördüm ki, bu xanım susmaq bilmir. Mən də cavabını bu cür verdim. İllərdir müxtəlif verilişlərdə ekspert kimi çıxış edirəm. Mənə şov lazım deyil, buna ehtiyacım yoxdur. Dəfələrlə Əli Nurun da qonaq olduğu verilişə dəvət almışam. Amma orada olduğu üçün getməmişəm. Çünki bilirəm ki, bu adam ancaq qışqır bağır salmaqla məşğuldur.